Qrafon onlayndır. Nədir təəccübləndiniz? Düşünürsünüz ki, Zaruna yenə çatma qaşlarını görəcəksiniz. Yox, artıq bundan belə həftədə bir dəfə mən, Banım Günel, sizlər üçün həftə xəbərlərini təqdim edəcəm. Bundan başqa, təbii ki, məni görüb tanıyan dostlarım, sizdən də elə maraqlı, təəccüblü like'larınızı, eyni zamanda da fikir və rəylərinizi gözləyəcəm. Bu arada dostlar, həmçinin videolarımızı da paylaşmağı unutmursunuz. Elə isə başlayaq. Nvidia video eləyir ki, güya bunlara əsas olan geymerlərdir. Buna görə də yeni 3000-ci versiya video kartlar mining məhdudiyyətləri ilə istehsal olunacaq. Məhdudiyyətlər isə ancaq Ethereum valyutası üçün olacaq. Yəqin ki, bu məhdudiyyətlər yeni driverlərin internetdə yayılmasına qədər olacaq. Başı bəlalı ZTE özünün Nubia Z xəttini bərpa etməyi düşünür. Deyə bilərsiniz ki, bu bizim nəyimizə lazımdır? Maraqlı olan isə Nubia Z30 ekran altı frontal kamera əldə edəcək. Sony şirkəti isə ağzından canının çıxmasına icazə vermək istəmir. Hər kəsin Sony'nin mobil şöbəsinin öldüyünü düşündüyü zaman bu şöbə mamutların dövründən ilk dəfə olaraq ilə gəlirlə başlayıb. Cüzi gəlir olsa belə, gəlir var. 1-2 gün öncə yenidən PlayStation 5 konsolları Temu və JD online mağazalarında satışa çıxarılıb. Təbii ki, normal zavod qiymətlərinə yaxın qiymətə. Buna görə də bundan xəbər tutan geymerlər hər iki mağazanın skladlarını 30 saniyəyə silib süpürüblər. Yaxın günlərdə Google Play və App Store tətbiqlər mağazalarında əla oyunlar işıq üzü görəcək. Albion Online, Epic Legends. Bura qədər video xoşunuza gəldisə, like edin, videolarımızı paylaşın, fikirlərinizi bildirin, mən isə davam edim. Bir ay bundan qabaq LG-nin mobil biznesdən getdiyi xəbərini Zaur sizə çatdırıb. Bir məsələ isə indiyə kimi açıq idi. LG-nin 5G ilə bağlı patentlərinin taleyi necə olacaq? Çox güman ki, bu patentləri Samsung ya alacaq, ya da LG ilə lisenziya əsasında işləyəcək. İndi də Galaxy S21 xəttinin fotokameralarının örtük şüşəsi ilə bağlı problemlər çıxıb. Bu problemə görə ABŞ istifadəçiləri kollektiv şəkildə məhkəməyə şikayət ərizəsi verib. Şikayətin əsasını güya Samsungun öz smartfonlarının kameraları üzərində olan şüşələrin öz-özünə heç bir xarici təsir olmadan sınması problemini bilməsi olub. Deyilənə görə Samsungun bütün bunlardan xəbəri var imiş. Yəni, bunu bildiyi halda öz smartfonlarını defektlə, bırakla satışa çıxarıb. Təbii ki, mən buna inanmıram, çünki bu hardasa biraz qeyri-real xəbərə bənzəyir. Amma buna inansaq, tutaq ki, mən götürərdim 100 smartfon və onları yanaşı qoyardım, oturub gözləyərdim ki, görüm həmin bu smartfonların kamera örtüyünə heç bir toxunuş olmadan, kənar toxunuş olmadan, bir zərbə yetirilmədən, yəni kamera örtüyü daha doğrusu öz-özünə nəsə bir ziyan görürmü? Yəni nəsə bir proses orada baş verəcəkmi? Təbii ki, bu olmayacaqdı və Samsung təzminat ödəmək yerinə əksinə qarşı tərəfdən təzminat ala bilərdi. Kstati, Contrapoint Research şirkətinin ekspertləri yeni Galaxy S20 və Galaxy S21 smartfonlarının maya dəyərini hesablayıblar. Bu hesablamalara görə yeni smartfonlar Samsunga 7% ucuz başa gəlir. Bunun əsas səbəbi isə Galaxy S21 modellərində nisbətən az antenlərdən istifadə olunması və əlbəttə ki, qulaqçıq və adapterin smartfon komplektində olmamasıdır. Samsung mövzusunda son olaraq yeni M42 smartfonuna qiymət verin. Amma yox, gəlin M42 smartfonunu keçən ilin sentyabr ayında təqdim olunmuş A42 smartfonu ilə müqayisə edək. Və baxın görün, nəsə bir fərq tapa bilirsiniz? İndi isə Oppo şirkəti haqqında danışaq. Xatırladığım qədər əvvəlki buraxılışlardan birində Qrafon sizə Oppo'nun yeni smartfonlarının əvvəlkilərdən pis olduğunu demişdi. Bu isə daha bir sübut. Uğursuz A54 modelindən sonra Oppo geri dönüş edərək A53s 5G smartfonlarını təqdim edib. Tipa bu smartfon A53 5G modelinin biraz daha yaxşılaşdırılmış formasıdır. Buna görə də bir balaca bahadır. İndi isə gəlin baxaq görək nə yaxşılaşıb. Ekran HD cazəli olub, hətta 90 Hz aradan götürülüb, prosesor bir balaca rəqəm olaraq dəyişilib, kamera modulları da sadələşdirilib. Yox,
Akkumulyator indi 5000 mAh olub. Bax, bu əladır. 4040-dan 5000-ə kimi artırıblar. Əhsən, malades. Deyəsən, Vivo'nun mühəndislərinin də halı özündə deyil. Şirkətin yeni qadjetlərinin parametrləri sizin gözünüzün qabağındadır. Deməzdim ki, burada qeyri-adi nəsə var. Əgər düşünsək ki, 5G olmayan modeli $390 dəyərləndirilib. Belə halda sonrakı modellərdən dadlı qiymətlər gözləməyə dəyməz. Vivo isə özünün bu smartfonlarının bomba optik stabilizasiyalı selfie kameralarının olması ilə övünüb. Bilmirəm bu nə qədər sizlərə maraqlıdır. Əgər elədirsə fikirlərinizi, rəylərinizi yazın. Bu arada videolarımızı da like etməyi unutmayın. İndi isə növbə Huawei-yə çatdı, amma qısa məlumat verəcəm. Məşhur informator Digital Chat Station Huawei nəinki özünün köhnə modellərini Harmony OS sisteminə keçirməyini düşünür. O hətta tam yeni modellərini bu sistemlə istehsal edəcək, amma Honor smartfonları isə Android sistemində çalışacaq. Amma maraqlı olan isə budur ki, Harmony OS sistemində artıq Google servisləri ilə yanaşı Google Play tətbiqlər mağazasını da quraşdırmaq mümkün olacaq. Təbii ki, bu hələ ki gözəl söhbətdir. May ayında isə şirkət ABŞ sanksiyalarının toxuna bilmədiyi qulaqçıqlar, saatlar və digər kiçik qadjetlər təqdim etməyi düşünür. Bu xəbərim isə siz Huawei sevərlərədir. Sadəcə olaraq bir qədər məyus edici xəbərdir, amma düşünürəm ki, bunu sizə çatdırmalıyam. Belə ki, Çin bazarında bir zamanlar satışı 41% olan Huawei bu aralar satışını 16%-dək endirib. Lakin bu məqamdan istifadə edən Apple şirkəti olub. Belə ki, Apple isə iPhone 12 smartfonunu, belə deyək, Çin bazarına isti qutab kimi sata bilib. Təbii ki, bu da iqtisadi müharibənin acı nəticəsidir. Rusiyanın Federal Antimonopoliya Agentliyi qıraq proqram istehsalçılarına əziyyət verdiyi üçün Apple şirkətini $12 milyon cərimə edib. Hələ 2018-ci ildə Kaspersky'dən olan Safe Kids proqramında ekran vaxtı funksiyası var idi. Apple isə bu proqramı heç bir açıqlama vermədən öz App Store-undan silib. Təbii ki, burada əlavə bir fikir söyləməyə, nəsə bir səbəb axtarmağa dəyməz. Sadəcə olaraq Apple öz rəqiblərini sıradan çıxarır. Bircə məqam maraqlıdır ki, şəxsən mənə də maraqlıdır. Yəni bu ki, Apple nə vaxta qədər öz rəqiblərini $12 milyon, bəli, nə az, nə çox, düz $12 milyon dəyərində cərimələyərək məhv edəcək və öz monopoliyasına aparacaq. Nə vaxta qədər? Tim Cook isə sonuncu təqdimatda bu ilin ikinci yarısında yeni MacBook və iPad təchizatında problemlər yaşanacağını deyib. Bunun səbəbi isə tələbin çox olması deyil, sadəcə ehtiyat hissələrinin çatışmazlığı olacaq. Axı sizə MacBook və iPad korpusu istehsal edən zavodun yandığı xəbərini vermişdik. Buna baxmayaraq, Tim Cook investorları gəlirin artması xəbəri ilə sakitləşdirə bilib. iPhone Çin və Hindistanda satış rekordları vurur. Ən populyar model isə iPhone 12 olub. Amma Pro və Pro Max modelləri də yaxşı satılır. Davam edək. Microsoft şirkəti özünün yeni laptop Surface 4 notebookunun reklam çarxını təqdim edib. Bu reklam çarxının 30 saniyəsi MacBook Pro-ların qara PR edilməsi ilə gedir. Sensorlu ekranın olmaması, lazımlı konnektorların və oyunların olmaması da əsas lağ obyektinə çevrilib. Bu reklam çarxına üstələyici bir arqumentlə mən gətirim, yəni mən söyləyim. Elə müraciət edirəm ki, ay Microsoft, axı Mac kompüterləri professional işlər üçün nəzərdə tutulub. Məsələn, belə deyək də, professional foto və video, eyni zamanda da səs montajı üçün. Hətta əbəs yerə deməyiblər axı ki, Mac professionallar üçündür. IOGov təhqiqatçıları müəyyən edib ki, iPhone istifadəçiləri qatlanan smartfonlara daha az diqqət yetirir. Bunun səbəbi isə Apple şirkətinin hələ ki qatlanan smartfonlarının olmamasıdır. İndi isə
Çin proşifkalı Xiaomi smartfonları istifadəçiləri üçün məlumatım var. Təbii ki, məsləhətli bir məlumatdır. Belə ki, heç bir halda MIUI 12.5 yeniləyici versiyasından istifadə etməyin, yəni bu məsləhət deyil. Yoxsa normal funksional Google servissiz qala bilərsiniz. Bəli. Söhbət ancaq Çin versiyalı proşifkadan gedir. İndi ancaq bu versiyanı hamı yeniləyir. Qlobal versiya biraz sonra təqdim olunacaq. Bu versiyada isə hər şey qaydasında olacaq. Xiaomi Samsungla birlikdə tam yeni prosesor üzərində çalışır. Bu tam yeni, hələ anons olunmamış Cortex X2 nüvəli Mali video yükləndiricili prosesor olacaq. Zənnimcə Samsung şirkəti iki tip prosesor testdən keçirməyi düşünür. Birinci Mali, ikinci isə AMD qrafikalı prosesor. Bu halda Mali, Xiaomi, AMD isə Samsung flaqmanları üçün nəzərdə tutulur. Və salam. Məndən bu həftəlik bu qədər. Mən Banım Günelin təqdimatından razı qaldısa, təbii ki, bu YouTube üzərindən mənim sizlərlə ilk görüşməm idi. Bəli, razı qaldısa, like'larınızı gözləyirik. Razı qalmadısa, fikirlərinizi kommentlərə yazmağı unutmursunuz. Bundan başqa isə bizi digər sosial şəbəkələrdə də izləməyi, abunə olmaqla daha doğrusu izləməyi unutmayın. Odur ki, YouTube üzərindən deyə sizlərlə sağollaşmıram. Hələlik deyirəm.